Prezident İlham Əliyev oktyabrın 17-sində Bakı Olimpiya stadionunun ərazisində COP29-a hazırlıqla bağlı görülən işlərlə tanış olub. Prezidentin köməkçisi Anar Ələkbərov dövlətimizin başçısına COP29 məkanının tədbirə hazırlıq vəziyyətinə gətirilməsi barədə məruzə edib. Qeyd edilib ki, ərazidə icra edilən tikinti, quraşdırma işləri yekun tamamlanma mərhələsindədir. Hazırlıq işlərinin sürətlə davam etdiyi nəzərə alınaraq, tədbir məkanının BMT-nin iqlim dəyişmələri üzrə çərçivə konvensiyasına tələb olunan tarixdə təhvil verilməsi planlaşdırılır. Dövlətimizin başçısı ərazidə yaradılmış infrastruktur və qurğular, informasiya texnologiyaları və təhlükəsizliyi sahəsində icra olunan tədbirlər, COP29 məkanının enerji ehtiyaclarının yaşıl enerji mənbələri qarşılanması üçün tətbiq edilən həllər, iştirakçıların qeydiyyat prosesi və digər sahələrdə görülən işlərlə yaxından tanış olub. Azərbaycan Prezidentinə COP29 yaşıl zonada görülən işlər barədə də geniş məruzə edilib. Dövlətimizin başçısı media mərkəzinə də baxıb. Burada konferans çərçivəsində media nümayəndələrinin səmərəli işinin təşkili üçün hər tərəfli şərait yaradılıb. Bildirilib ki, konferansın işıqlandırılması üçün bugünə qədər ən nüfuzlu qlobal media qurumları da daxil olmaqla çox sayda media nümayəndəsi akkreditasiyadan keçib. Prezident İlham Əliyev görüləcək işlərlə bağlı tapşırıq və göstərişlərini verib. Bugün Azərbaycanın müstəqilliyini bərpa etməsindən 33 il keçir. Azərbaycan Respublikasının Ali Soveti 1991-ci il oktyabrın 18-də keçirilən iclasında Azərbaycan Respublikasının dövlət müstəqilliyi haqqında konstitusiya aktını qəbul edib. Sənəddə bildirilir ki, Azərbaycan Respublikasının Ali Soveti Azərbaycan Milli Şurasının 1918-ci il mayın 28-də qəbul etdiyi istiqlal bəyannaməsinə Azərbaycan Respublikasının demokratik prinsiplərinin və ənənələrinin varisliyinə əsaslanaraq və Azərbaycan Respublikasının dövlət müstəqilliyinin bərpası haqqında Azərbaycan Respublikası Ali Sovetinin 1991-ci il 30 avqust tarixli bəyannaməsini rəhbər tutaraq bu konstitusiya aktını qəbul edir və müstəqil Azərbaycan Respublikasının dövlət quruluşunun, siyasi və iqtisadi quruluşunun əsaslarını təsis edir. 1992-ci ildən 18 oktyabr Azərbaycanda dövlət müstəqilliyi günü kimi bayram edir. Milli Məclisin 2021-ci il oktyabrın 15-də qəbul etdiyi müstəqillik günü haqqında qanuna əsasən mayın 28-i müstəqillik günü, oktyabrın 18-i isə müstəqilliyin bərpası günü elan edilib. 2020-ci il Vətən müharibəsinin 22-ci günü Azərbaycan tarixində əlamətdar günlərdən biridir. Məhz 4 il əvvəl oktyabrın 18-də Azərbaycan Silahlı Qüvvələri Qədim Xudafərin körpüsünün üzərində Azərbaycan bayrağını dalğalandırmaqla qələbəyə gedən yolda xalqımıza böyük bir iftixar hissi yaşatdı. Prezident İlham Əliyev bu əlamətdar hadisə ilə bağlı rəsmi Twitter səhifəsində məlumat paylaşdı. Birinci vitse-prezident Mehriban Əliyeva da Füzuli şəhərinin və Füzuli rayonunun bir sıra kəndlərinin işğaldan azad edilməsi ilə bağlı rəsmi Instagram hesabında paylaşım etdi. İşğaldan azad olunan Füzuli şəhərində üç rəngli bayrağımız qaldırıldı. Azərbaycan ordusunun həyata keçirdiyi əməliyyatlar nəticəsində cəbhənin müxtəlif istiqamətlərində 2 ədəd S-300 ZRK, 3 ədəd BM-21 Qrad Yars qurğusu, 2 ədəd Smerç yaylım atəşli raket sistemi, 5-dən çox tank, bir neçə haubitsa və zenit topları, o cümlədən avtomobil texnikaları və xeyli sayda canlı qüvvəsi məhv edildi. Füzuli ərazisində düşmənin hərbi hissəsi bölmələrimiz tərəfindən ələ keçirildi. Azərbaycan ordusunun Ağdərə, Füzuli, Hadrut, Cəbrayıl istiqamətində hücuma keçmək cəhdləri Azərbaycan ordusunun bölmələri tərəfindən qətiyyətlə dəf edildi və düşmən itki verərək geri çəkilməyə məcbur oldu. İsrail ilkin DNT testlərinin nəticəsinə əsasən Həmas lideri Yahya Sinvarın ölümünü Birləşmiş Ştatlar tərəfindən təsdiqləyib. Bu barədə CNN televiziyası məlumat yayıb. Bildirilir ki, analizlər davam etdirilir. Qeyd edək ki, Həmas liderinin ölümü ilə bağlı xəbəri Prezident Joseph Biden və dövlət katibi Antony Blinkenə Birləşmiş Ştatların Milli Təhlükəsizliyi üzrə müşaviri Jake Sullivan Almaniyaya səfəri zamanı çatdırıb. Birləşmiş Ştatların Müdafiə Naziri Lloyd Austin də Brüssel
Brüsseldə NATO Müdafiə Nazirlərinin görüşündə bu məlumatı alıb. Hadisə ilə bağlı fotoşəkillər Pentagon rəhbərinə nümayiş etdirilib. Qeyd edək ki, İsrail Müdafiə Ordusu Qəzza sektorunda Həmas lideri Yahya Sinvarın olduğu ehtimal edilən 3 nəfərin öldürüldüyünü açıqlayıb. Hazırda İsrail faktı araşdırır. Somalinin paytaxtı Mogadişu'da polis akademiyası yaxınlığında törədilən terror aktı 7 nəfərin ölümünə, 6 nəfərin yaralanmasına səbəb olub. Qurbanlar arasında həm polis əməkdaşları, həm də mülki şəxslər var. Hadisə intihar edən terrorçu tərəfindən törədilib. Terror aktı üçün hələ heç bir qrup məsuliyyəti üzərinə götürməsə də, bundan əvvəl Somalidə dəfələrlə müxtəlif partlayışlar törətmiş Əl-Şabab qrupu hadisədə şübhəli bilinib. Qeyd edək ki, Əl-Şabab, Əl-Qaidə şəbəkəsi ilə əlaqədar terror qruplarından hesab olunur. Bangladeşin Beynəlxalq Cinayətlər Tribunalı keçmiş başnazir Şeyx Hasinanın həbsi barədə qərar çıxarıb. O, bu ilin əvvəlində ölkədə baş qaldıran etiraz nümayişləri zamanı kütləvi qətillərdə günahlandırılır. Məlum olduğu kimi, dövlət sektorunda iş kvotalarına qarşı tələbələr tərəfindən keçirilən etiraz aksiyaları sonradan 700 nəfərdən çox insanın ölümünə səbəb olan ciddi toqquşmalarla nəticələnib. Bu, Bangladeşin 1971-ci ildən başlayan müstəqillik tarixində ən çox insan ölümünə səbəb olan etiraz aksiyasıdır. Hadisələr başnazir Hasinanı avqustun 5-də Hindistana qaçmağa vadar etdi. İndi isə tribunal Hasinanda daxil olmaqla 50 nəfər hökumət rəsmisinin həbsinə hökum verib. Məhkəmə keçmiş başnazir və onun liderliyi etdiyi Avam Liqası partiyasının bir sıra üzvlərinə qarşı 60-dan çox şikayət ərizəsi qəbul edib. Onlar kütləvi qətillərdə insan oğurluğunda ittiham olunurlar. Hindistanın Bihar ştatında ən azı 25 nəfər qanunsuz satılan spirtli içkinin qurbanı olub, onlar tərkibində zərərli maddələr olan likördən zəhərləniblər. Hadisə ilə bağlı 10 nəfərdən çox adam həbs olunub. Qeyd edək ki, Biharda likör alqı-satqısı 2016-cı ildə qadağan edilib. Ümumiyyətlə, Hindistanda qanunsuz satılan spirtli içkilərin insanların həyatına son qoyması halları müntəzəm xarakter daşıyır. Fransada aramsız yağışlar ölkənin cənubunda 6 departamenti suya qərq edib. 48 saat ərzində bu bölgələrdə 630 mm yağıntı düşüb. Lyon, Cannes, Annone, Labigüt şəhərlərində daşqın fəlakəti ilə əlaqədar xəbərdarlıq elan olunub. Yollar bağlanıb. Hökumət fəlakət bölgəsindən insanların təxliyəsi üçün tədbirlər görür.